Müstəqim Məmmədov bir də məni polislərə döydürdü. Paltar, mənim binanın qabanda sürütlədi polislər. Paltarımı da cırdılar, əynimdən çıxartdılar. Məni apardılar şöbəyə. Təzə məni gətirdilər Tərtər məhkəməsində. Mənə 200 manat cərimə yazıb məni boşladılar. Şikayetçi Hicran Əmrahova Kəlbəcər rayonuna məcburi köçkündür. O deyir ki, Tərtər rayonunda məskunlaşdıqdan sonra dəfələrlə mənzil şəraitinin yaxşılaşdırılması üçün aidiyyatı qurumlara müraciət edib. Amma rayonda məcburi köçkünlər üçün qəsəbə salınsa da, Hicran Əmrahovanı evlə təmin etmək istəmirlər. Buna səbəb isə Tərtər rayon icra başçısı Müstəqim Məmmədovun bir qrup şəxslə əlbir olaraq həmin qəsəbədə olan evləri kənar şəxslərə satmasıdır. Hicran Əmrahova iddia edir ki, rayon icra başçısına bununla bağlı müraciət edəndə icra başçısı rüşvət tələb edib. Problemimiz evlə bağlıydı. Mən yəni birinci müraciətim cənab prezidentimiz İlham Əliyevədir ki, görün bu Tərtər rayonunda yeni salmış qəsəbəni məcburi köçkünlər üçün saldırmışdı, yoxsa satış məqsədi ilə. Tərtərin icra başçısı Müstəqim Məmmədov bir qrup şəxslə əlbir olaraq Tərtərdə salınmış qəsəbəni məcburi köçkünlərə yox, pulu ilə satdırdı. Öz mənəfəyini güdərək öz cibinə saldı. Yəni öz cibi üçün. Buna baxmayaraq mən hal-hazırda 93-cü ildən Kəlbəcər rayonuna məcburi köçkün olduğumuza baxmayaraq bizim evimizi vermədilər. Bizdən pul istədilər. 3000 manat pul istədilər. Kim istədi o pulu sizdən? Tərtərin icra başçısı Müstəqim Məmmədov, onun müavini Abbas müəllim. Bizim də pulumuz olmadığına görə o ərəfələrdə üstümüzə sağ atamız rəhmətə getmişdi. Ölənlərə rəhmət. O ərəfədə bizim də pulumuz olmadı. Başsız qadın olduğumuza görə bizi evlə təmin eləmədilər. Buna da baxmayaraq mən prezident administrasiyasına da şikayət verdiyimə baxmayaraq oradan zəng edib məni göndərdilər Müstəqim Məmmədovun üstünə. Müstəqim Məmmədovun da yanına gedəndə keçmiş rəis Rahim Məcidovu çağırdı. Məni otaqda ikisi də döydülər. Kim döydü sizi? Müstəqim Məmmədovla Rav Məcidov. Mən orada çünki demişdim ki, Tərtəri yağı düşmənləri ala bilmədi. Müstəqim Məmmədov Tərtəri zəbd elifdi. Həqiqətən də heylədi. Tərtəri zəbd elifdi. Nə məcburi köçkünlük yaratdı. Ya öz sözünüzə görə sizi döydü. Bəli, nə məcburi köçkünlərin səhiyyəti yoxdur Tərtərdə belə gəzmək, yəni belə ürəklə alış-veriş eləmək, nə də ki yerli cəmaatın. Yerli cəmaatın da bütün pay torpağını zada alıb, nə bilim, çuğundur əkdirir neçə hektar yerdə, qaynənəsinin adına torpaq götürübdü. Getdim orada gedəndə dedim, mənim evimi ver, mən səndən nə tələb eləyirəm ki, evimi ver. O da məni döydü. Tərtərdə yeni salmış qəsəbədə Qaçqın Komun səlahiyyətli nümayəndəsi Möhlət müəllim var. Möhlət müəllim girdi bu halat deyə çərki, onlar məni döyür. Möhlət müəllim də məni durdu qabağa, məni qorudu onlardan. Qorudu məni, çıxartdı çölə ki, qoyular məni çox döyməsin. Bu halatda Tərtərin prokuror da gəldi. Gəlməsəydi Şıxəl müəllim. Onlar məni iynə vurub, məni dəlxanaya yatızdırırdılar ki, güya ki, mən dəliyəm, mənim başım pozulub. Onu da Şıxəl müəllim qoymadı, polis çağırdılar, məni apardılar Tərtərin polis şöbəsinə. Orada da məni çox danışdırdılar, gördülər ki, məndə günah yoxdur. Şıxəl müəllim olmasaydı, yenə də yəni orada məni nələr eləyərdi, onu Allah bilir. Təzdən orada mənə boşladılar, gəldim evə. Sonra Müstəqim Məmmədov bir də məni polislərə döydürdü. Paltar, mənim binanın qabanda sürütlədi polislər. Paltarımı da cırdılar, əynimdən çıxartdılar. Məni apardılar şöbəyə. Təzdən məni gətirdilər Tərtər məhkəməsində. Mənə 200 manat cərimə yazıb məni boşladılar. Hicran Əmrahovanın iddiasına görə Müstəqim Məmmədov Yeni Azərbaycan Partiyasının Tərtər rayon təşkilatının binasını da özünküləşdirərək oranı şəxsi mülkə çevirib. Mən döydürdü ki, sən niyə deyirsən ki, yapın binasını özünə villa eləyib. Dəqiqə ev çəkə də biləsiniz, bizim evin yanındadır. Hal-hazırda mən indi yaşadığım yerdə peşə məktəbinin yataqxanasındayım. Elə o da peşə məktəbinin yataqxanasındadır. Əvvəl ora yapın binası idi, indi oranı özünə bir villa yaradıbdı.
Kanal 13 olarak sürətli adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.